Cadkins, sizin özünüzdə var Azərbaycan dilində olan bu kitab? Ha, başladıq deyəcəm. Okay, thank you. Əziz və hörmətli yeni çağırışlar. Hər gün evinə 2 dolça su daşıyan şəxsin dolçalarından biri çatlaq olduğuna görə o suyun hamısını evə aparıb çıxara bilmir. Bir gün çatlaq dolça həmin şəxsdən üzr istəyir ki, bağışla, çatlaq olduğum üçün suyu mənzil başına çatdıra bilmirəm. Həmin şəxs deyir ki, mən bunu bilirdim. Buna görə yolum sən olan tərəfinə toxumlar səpmişdim. İndi orada gül çiçək açıb və hər gün onlara baxıb zövq alıram. Elə bu yerdə digər salamat dolça danışmağa başlayır. Yaxşı fikirləşmirsən, amma gərək mən tərəfdə olan yola da toxum səpərdin və yerimizi arada dəyişərdin ki, yolun hər iki tərəfi gül çiçək olsun deyir. Hörmətli yeni çağırışlar. Yeni çağırışların bugünkü qonağı həyatımıza yaradıcılıq toxumları səpən, yolun hər tərəfinin gül çiçək olmasına çalışan bir mütəxəssisdir. Beynəlxalq betsellər müəllifi, yazıçı və yaradıcı düşüncə üzrə mütəxəssis Rod Cadkins. Məlumat üçün qeyd edim ki, Rod Cadkinsin kitabları 15-dən çox dilə tərcümə olunub. O, Apple, Google, Samsung, The Guardian qəzeti və bir çox şirkətdə yaradıcı düşüncənin inkişafı istiqamətində çıxışlar edib, treninqlər təşkil edib. 20 ilə yaxın Saint Martins İncəsənət Kollecində, o cümlədən London Kollecində, İspaniyanın Belçikanın Universitetində müəllim işləyib. Yeri gəlmişkən, məlum olduğu kimi yeni ilin ərəfəsindəyik. Fürsətdən istifadə edib hər birinizin yeni ilini təbrik edib, həyatınızın mərkəzində hər zaman təhsilin və yaradıcılığın olmasını, ömrünüzün gül çiçək kimi arzu edilən olmasını diləyirik. Əziz yoldaşlar, cənab Cadkins,
Yeni ili nəzərə alaraq arxa fonu məhz buna görə belə seçmişəm. Kitablardan qurulan yeni il ağacı dahi Azərbaycan şairi və mütəfəkkiri Nizami Gəncəvinin əsərlərindən, daha dəqiq desək, xəmsəsindən ibarətdir. Bu il ölkəmizdə Nizami Gəncəvi ilə elan olunub və Nizami Gəncəvinin 880 illiyini qeyd edirik. O, hər zaman elmin, təhsilin önəmini xüsusi vurğulayaraq, qüvvət elmdədir, başqa heç kəsə üstünlük eləyə bilməz kimi ideyaları təbliğ edib. Biz də qüvvəti elm və təhsildə görən bu prosesi, o cümlədən yeni çağırışları dəstəklənənlərə təşəkkür edir, hər birinizi bu yola sadiq qalmağa dəvət edirik. Yeri gəlmişkən, əziz dostlar, görüşdən daha çox şəxsin faydalanması üçün bu görüşü həmkarlarınızla paylaşmağınızı xahiş edirik. Bir daha hər birinizə təşəkkür edirik. Cənab Cadkins, icazənizlə söhbətimizə başlayaq. Xoş gəlmişsiniz, çox sağ olun. Thank you. Thank you for having me. Thank you for inviting me. İsfəndiyar bəy, xahiş edirəm, zəhmət olmasa tərcümə funksiyasını yığışdıraq. Ardıcıl tərcümə olacaq hazırda. If please, make sure that is properly working, dear technical support team. Cənab Cadkins, So wonderful. Mətə müəllim, ardıcıl tərcümə olacaq. Cənab Cadkins, yazılarınızın birində müasir insanın məqsədinin özünü yaratmaq olduğunu bildirmişsiniz. Siz nə zamandan və necə özünüzü yaratmaq qərarına gəldiniz? Özünü yaratmaq prosesinin hansı mərhələsindəsiniz? Yaratdığınız və yaratmaq istədiyiniz Rod Cadkins'i necə təsvir edərdiniz? Mr. Judkins, in one of your articles, you said the task of modern man is not to find his inner self, but to create himself. When and how did you decide to create yourself? At what stage are you currently in the process of self-creation? Can you please portray Rod Cadkins that you managed to create and the one that you want to? I think that, well, for instance, my books are a way of creating another self. You know, for many years I was an artist and I had exhibitions in galleries, and then I wrote a book, and then that kind of transformed me into, created another self, another Rod Cadkins who was a writer. And so I've written about 5 books, and many people think of me as a writer. So I think it shows that, you know, you can transform yourself and you can become something that you were not before. Bilirsinizmi Cəfər bəy? Mənim kitablarım, yazdığım kitablar, onlar bir növ yeni sənin, yeni özünün aşkar edilməsində atılan yollar haqqındadır. Mən əvvəllər rəssam idim. Mənim əsərlərim, rəsm əsərlərim bir çox sərgilərdə, qaleriyalarda göstərilirdi, nümayiş etdirilirdi. Sonra kitab yazdım və deyim ki, sizə kitab yazandan sonra, yəni indiyə kimi 5 kitabım nəşr olunubdur. Mən tamamilə yeni özümü, yeni Rod Cadkins'i kəşf etdim. Və artıq insanlar məni bir yazıçı kimi tanıyırlar. I think that, you know, I try to tell my students that they need a vision of themselves, a vision of what they want to be, a vision of what they want to do in the future, and then they have to kind of make themselves into that person who is going to do that. So it's something that I teach at Central Saint Martins, that students need an idea of who they want to be and what they want to do, and then they have to create that person. They have to work out how to become that person. Mən tələbələrimə özlərini təsəvvür etməyə, özlərinin bir vizyonu olmağa həmişə öyrədirəm. Tədrisim bu istiqamətdədir. Gələcəkdə özlərini necə görmək istəyirlər, ona doğru can atmağı öyrədirəm. Yəni həmin o insanı, həmin özlərini
formalaşdırmaqda, həmin o insanı yaratmaqda lazımi addımları atmaq üçün onları tədris edirəm və həmçinin də bu Saint Martins İncəsənət məktəbində əsas mənim tədrisim, əsas mənim tədris etdiyim dərslərim məhz gələcəkdə tələbələrimin olmaq istədiyi həmin o insanı formalaşdırmaq istiqamətindədir. Many of the people in the book, many of the examples that I use, they are people who come from poor backgrounds. They perhaps weren't very talented. They didn't have many opportunities, but they made themselves. They found a way to make themselves successful. So they came from poor backgrounds. They didn't have much talent, but they found a way. And that's very much what the book is about, using examples of people who found a way. Kitablarımda istinad etdiyim, kitablarında təsvir etdiyim personajların əksəriyyəti bunlar əslində həyatda olan gerçək, real personajlardır ki, onlar daha çox imkansız təbəqələrdəndir. Yəni imkanları məhdud təbəqələrdəndir. Bu insanlar kasıb olmalarına baxmayaraq istedadlıdırlar və özlərini məhz öz səyləri ilə formalaşdırıblar. Olmaq istədiyi həmin o mərtəbəyə, həmin o mövqeyə, həmin o insanı özləri formalaşdırıblar və kitablarımın əsas qeyd etdiyim kimi personajlarım həmin o uğur hekayələri haqqındadır, uğurlu personajlar haqqındadır. Cənab Cadkins, yeri gəlmişkən belə bir fikir var ki, açılmamış qanadların uzunluğu bilinməz. Sizcə, təhsil müəssisələri bizim qanadlarımızı nə qədər aça bilir? Qanadlarımızın daha geniş açılması üçün təhsil prosesində hansı redaktörlərin olmasını təklif edirsiniz? Thank you, Mr. Cadkins. By the way, there is an opinion that the length of the wings is unknown when they are folded and remain unopened. To what extent do you think the educational institutions are managing to unfold our wings? What changes do you suggest in the educational process to open up our wings more widely? Well, my books are very much about that. They are about trying to bring a more creative approach to the way we do everything. At somewhere like Saint Martins, everything is very creative, but then when I go out into the real world, I find that things are not creative. So my books are very much about trying to show people how we work and think at Saint Martins and bring that into other fields. Əslində qeyd etdiyiniz məsələ elə mənim kitablarımın da mövzusudur, kitablarımın da məğzidir. Kitablarımda mən bunu açıqlamağa çalışıram. Yaradıcı yanaşma. Saint Martins'da İncəsənət məktəbində də məhz biz bunu təbliğ etməyə, təşviq etməyə çalışırıq. Yəni yaradıcılığı həm düşüncələrimizdə, həmçində praktiki əməllərimizdə, praktiki fəaliyyətlərimizdə həyata keçiririk. Real dünyaya baxanda, ətraf dünyaya, yəni Saint Martins'in divarlarından kənara çıxanda, hüdudlarından kənara çıxanda görürsən ki, real dünyada təəssüf ki, bu elə deyil. Yəni, heç də düşüncələrlə fəaliyyətlər eyniliklə kreativ deyil, yaradıcı deyil. Ona görə biz bunu insanlara açıqlamağa çalışırıq kitabların vasitəsilə kreativ, yaradıcı düşüncə və yaradıcı fəaliyyət. I'll give you an example. For instance, because I write books on creativity, I've been asked to work in hospitals and banks and places that you might think were not creative. And for the last 5 years, I've been teaching medical students at the University College London, because the surgeons who work there feel that medical students are not being creative enough in their solutions. And so they asked me to come and teach medical students who are going to become doctors in the future to think more creatively. Bilirsinizmi, mən
elə bir məkanlarda tədris edirəm, yaradıcılıqla, yaradıcı düşüncə ilə bağlı ki, o məkanlar ilk baxışdan heç də yaradıcı görsənməyə də bilər. Misal üçün, banklarda, xəstəxanalarda bu mövzuda mühazirələr oxuyuram. Və mən sizə deyim ki, London Kollecində mən tibb fakültəsinin tələbələri üçün son 5 ildir ki, onlar üçün mühazirələr oxuyuram. Və orada çalışan, işləyən, oxuyan tibb işçiləri, tələbələr, cərrahlar misal üçün. Orada şikayət edirlər ki, tələbələrdə və həmçinin cərrahlarda işə yaradıcı yanaşma axsıyır, kifayət qədər deyil. Ona görə onlara da fəaliyyətlərində yaradıcı düşünmək üçün, yaradıcı şəkildə fəaliyyət göstərmək üçün mühazirələr oxuyuram. So it's been really interesting for me to work with medical students because it's a way for me to bring creativity into a scientific area. Tibb tələbələri ilə, tibb fakültəsinin tələbələri ilə işləmək çox maraqlı idi. Çünki bu sahəyə, elmin bu sahəsinə yaradıcılığı gətirmək imkanı idi. A lot of the projects that I work on with the medical students are real projects. So they might do some surgery, and then afterwards we will analyze what they did and try to find ways to improve it and apply creative thinking to what they did to see if they can improve the way that they do surgery and the way that they can make it better. Çox maraqlıdır ki, əməliyyatlardan sonra, cərrahi əməliyyatlardan sonra biz cərrahlarla oturub təhlil edirik. Bir araya yığışıb aparılan, keçirilən əməliyyatların təkmilləşdirilmə yollarını araşdırırıq. Bu həqiqətən də çox maraqlı bir layihədir, maraqlı bir fəaliyyətdir. Bu elmin bu sahəsinə yaradıcı yanaşma. But one of the difficulties with scientists, I think, is that they are very serious about what they're doing. But to be creative, you have to be playful and irreverent. So a part of my task is to take a problem that they have and try to be playful with it and come up with unusual solutions. Bilirsinizmi, tibb işçiləri ilə bu sahədə birlikdə işləmək həm maraqlıdır, həm içində çətindir. Çünki onlar həddindən artıq çox ciddi bir işlə, fəaliyyətlə məşğuldurlar. Və bu müəyyən mənada onlara çətin olur. Nə mənada? Bir balaca daha yaradıcı, daha macəraçı olmaq üçün. Çünki bilirsinizmi, yaradıcı düşünmək üçün, kreativ olmaq üçün gərək həmçinin də macəraçı olasan. Və onlar işinin o xüsusiyyətinə görə həddindən artıq çox ciddiyyətə qapılırlar, macəraçı ruhunu itirirlər və yaradıcı ola bilmirlər. Təşəkkürlər cənab Cadkins. Sizin diqqət çəkici bir çağırışınız var. Uşaqlar məktəbə sual işarəsi kimi girib, nida işarəsi kimi çıxırlar. Niyə belə düşünürsünüz? Ümumiyyətlə, əslində reallıq necə olmalıdır? Onların hansı durğu işarəsinə çevrilməsini gözləyirsiniz? That's very interesting, Mr. Cadkins. Thank you so much for your insights. By the way, you have quite an interesting idea of having children to enter the school as a question and living as an exclamation mark. Why do you think so, Mr. Cadkins? In general, what should the reality be like? You know, what punctuation mark do you expect them to become? I think the problem with school is that they tend to teach them facts, and the students tend to learn a lot of information. Bilirsinizmi, problem məktəblə nədir, Cəfər bəy? Müəllimlər daha çox meyillidirlər faktları tələbələrə və şagirdlərə çatdırmağa və tələbələr də bunun müqabilində artıq həmin o faktları öyrənməyə, informasiyanı öyrənməyə meyillənirlər. I think instead of, as well as just teaching them facts and making them memorize information, they need to teach them how to think.
Mənim fikrimcə, faktlar öz yerində. Təbii ki, faktları, məlumatları, informasiyanı tələbələrə çatdırmaqla, onlarda bunların hafizəsinə həkk olunmasına bir növ şərait yaratmaqla yanaşı, həmçinin də tələbələri düşünməyə sövq etməlidirlər müəllimlər. They should teach students how to think and how to overcome problems when they have a problem. And they should teach them processes and ways and methods to overcome problems rather than just learning facts. Yəni, sadəcə olaraq faktları öyrənmək, bilmək, mənimsəmək əvəzinə, yəni onu tədris etmək əvəzinə, həmçində müəllimlər tələbələrə problemləri, çətinlikləri çözmək, həll etmək bacarığını aşılamalıdırlar. Tələbələr bunu da müəllimlərdən öyrənməlidirlər. I think that comes back to why I was asked to teach medical students in a university. It was because the medical students were very good at learning facts and memorizing information, but they weren't very good at solving problems. Mən düşünürəm ki, məhz bu səbəbdən məni tibb fakültəsinin tələbələrinə də mühazirə oxumağa dəvət ediblər. Çünki onlar, tibb işçiləri, onlar faktları yaxşı öyrənirlər, verilən məlumatı yaxşı yaddaşlarında saxlayırlar, amma problemlərin həllində axsayırlar. Problemlərin həllində isə çatışmazlıq var. In a hospital, there's all sorts of problems that are unexpected that happen, and the students aren't very good at what we would call, thinking on their feet or coming up with a solution to a problem. So I teach them creative thinking techniques so that they can solve problems. Yəni, bilirsinizmi, bizdə belə bir ifadə var ingilis dilində, ayaqüstü düşünmək. Yəni, xəstəxana şəraiti mühiti necədir? Yəni, daim hansısa gözlənilməz hadisələr baş verir. Bu gözlənilməz hadisələr şəraitində dərhal düzgün qərar vermək bacarığı, yaradıcı düşünmə, məsələ yaradıcı yanaşmaq bacarığı çox vacibdir. Odur ki, mən onlara bax belə kreativ, yaradıcı yanaşma, problemlərin həll olunmasında kreativ yanaşma tərzini öyrədirəm. Cənab Cadkins, kitabınızda qeyd etmişsiniz ki, məktəb və cəmiyyət bizi bacarıqlarımızın məhdud olduğuna inandırır və yaradıcı inamımızı itirməyə vadar edir. Hətta xatirənizdə vurğulayırsınız ki, orta məktəbdə yaradıcılığımı sıxır, öldürürdülər. Vəziyyəti hansı yanaşmalarla dəyişə bilərik? Mr. Cadkins, you mentioned that even in the secondary school, your creativity has been killed, by the way that you have been taught, by the school processes and the school education practices. How can we actually tackle that issue? How can we make sure that the school is not killing this creativity rather than provoking it? I think that it's a case of adding to what schools already do, but adding a more creative approach to teaching. Zənnimcə, bunun açarı, bunun düsturu odur ki, məktəblərin hazırda tətbiq etdiyi təcrübəyə, praktikaya bu kreativliyi, yaradıcılığı əlavə etmək lazımdır. There's too much emphasis on memorizing facts and not enough kind of action and doing things and being creative. Yəni, həddindən artıq çox məlumatların yadda saxlanılmasına vurğu edilir. Nəinki sərbəst şəkildə, müstəqil şəkildə düşünməyə, hansısa addımların atılmasına. So I think that particularly science, they could learn a lot from the way that art is taught to make the students more, physically involved and to actually take part, to have more practical exercises to do. Zənnimcə, məhz elm sahəsində rəsm dərslərindən ibrət alacağı bir çox şeylər var. Necə ki, rəssamlar praktikada
tətbiq edirlər, bacaracaqlarını və həmçinin vərdişlərini daha da təkmilləşdirirlər. Eyniliklə də elm sahəsində də belə imkanlar daha da geniş olmalıdır. I think it's more enjoyable for students if instead of telling them answers, you get them to find, to pose questions and find the answers for themselves. So I think schools tend to give students lots of answers, but it'd be better if the students found the answers for themselves. Zənnimcə məktəblərdə müəllimlərin tələbələrə verdiyi tapşırıqların cavablarını daha çox tələbələrə tapşırmaq lazımdır ki, onlar bu cavabları tapsınlar. Yəni, istər məsələ olsun, misal olsun, müxtəlif tapşırıqlar olsun, burada daha çox tələbələr cavabları axtarıb özləri tapmalıdırlar. I think that's very much what art and design is about. It's about art and designers finding their own answers and finding answers to their own problems. And I think that could help other fields as well. Məhz incəsənət sahəsini də götürsək, incəsənət, təsviri incəsənət olsun və yaxud da ki, dekorativ sənət olsun. Baxın, orada necədir? Orada da məhz yaradıcılıqla, müxtəlif aşamaları keçməklə proseslər cərəyan edir. Məncə elə eyni şəkildə də məktəbdə də, təhsil sahəsində də yanaşma düzgün olardı. Məsələn, siz qeyd edirsiniz ki, öyrətmək doğru cavabları vermək deyil, doğru sualları verməklə əlaqəlidir. For instance, you mentioned that teaching is not about providing the right answers, it's just about the other way around. It's by giving the right questions and navigating towards the right answers. Yes, exactly. I think that there's too much sitting students down and telling them information and not enough encouraging them to find ways to ask questions and find out answers for themselves. Bəli, yəni tələbələr həddindən artıq çox oturaq vəziyyətdə qalırlar və onlar daha çox onlara deyilir, onlara tədris olunur. Nəinki onlar hərəkətə keçib nəsə öyrənirlər. Yəni burada həvəsləndirmə çox vacibdir ki, düzgün suallar versinlər, özləri suallar vasitəsilə həqiqəti kəşf etsinlər. Cənab Cadkins, sizcə yaradıcı zəka hansı xüsusiyyətlərə sahib insanda öz əksini daha çox tapır? Kimdir yaradıcı insan? Mr. Cadkins, creative intellect. So, who is that person? Who is that man that we can call creative in terms of the creative thinking and creative intellect? Can you portray that person? I think it's somebody who isn't satisfied with the way things are and they want to change things and bring something new. Zənnimcə bu o kəsdir ki, onu mövcud vəziyyət qane etmir. Yəni o heç vaxt rahat olmur, heç vaxt məmnun olmur və daim axtarışdadır. For instance, there are thousands of chair designs. There are lots of chairs and lots of different designs. Why would anyone design a new chair? It's because they feel that they've had a new idea and a new way of designing a chair. Misal üçün, Cəfər bəy, elə sadəcə oturacaqları götürək. Minlərlə oturacaq dizaynı var, minlərlə stul dizaynları var, oturacaq dizaynları var. Amma yenə də görürsən ki, yeni oturacaqlar forma olaraq, dekorasiya olaraq kəşf edilir, yaradılır. Yəni bu deməkdir ki, hər dəfə kimsə yenilik gətirmək istəyir, nəsə yeni bir şey əlavə etmək istəyir. There's also somebody who is passionate about something and their passion enables them to overcome obstacles. Bir də ki, insanları yenə də bu yaradıcılığa sövq edən məhz coşqudur. İşinə olan sevgidir. Bu coşqu, bu sevgi maneələri aşmaq, yeniliklər yaratmaq sevgisi, həvəsi yaradır. If you think of Steven Spielberg when he filmed
the film Jaws, he had lots of difficult obstacles to overcome, but he was passionate about the project and that helped him overcome all the obstacles. Steven Spielberg'i götürək. Sağ olsun onun məşhur filmi və Jaws deyilən o məşhur filmi və o filmin ərsəyə gəlməsində bir çox çətinliklərlə üzləşmişdir. Caynaqlar filmi. Bir çox çətinliklərlə üzləşmişdir, amma yenə də o ideyasının arxasınca sona qədər getmişdir. For instance, he didn't have a script when they started filming, so he was writing the script while they were filming. The mechanical shark kept breaking down. The actors kept arguing with each other. Yəni təsəvvür edin ki, o həmin ssenarini özü yazmağa məcbur olmuşdur və çəkiliş gedə-gedə hətta ssenariyə əlavələr edirdi. Həmin bu Caynaqlar filminə. Ardınca və digər bir məsələni də qeyd etmək istərdim ki, burada həmin mexaniki bir qurğu var idi və o mexaniki qurğu da daim sıradan çıxırdı. Yəni daim sıradan çıxdığına görə bu çənə formasında olan mexaniki qurğu daim onu elə çəkiliş zamanı yenidən düzəltmək, yenidən onu işlək vəziyyətə gətirmək tələb olunurdu. Yəni bütün bu bariyerləri, bütün maneələri aşırdı. But he was passionate about the project, so he found ways to overcome all those problems. He found solutions because he was passionate about filmmaking. Amma kinematografiya və film çəkilişi o qədər onun üçün o coşqu hissini yaradan, onun o həqiqətən də böyük həvəs göstərdiyi sahədir ki, o yəni bu filmin, yəni bu Çənələr filminin çəkilişini sona qədər çatdıra bildi. Halbuki bir çox sayda çətinliklər özləşmişdi. Cənab Cadkins, bəs maraqlıdır, yaradıcılıq nə zaman bloklanır? Yaradıcılığın kilidi necə açılır? Bu yaxında çap olunan Parlaq işlər görün. Yaradıcılığın kilidini necə açmalı və uğur qazanmalı? Yeni kitabınızda bəhs etdiyiniz 5 əsas vasitədən hansını bizimlə paylaşa bilərsiniz? Mr. Cadkins, I wonder when the creativity is being blocked, how we can unlock the creativity, and which of the 5 key tools you mentioned in your new book, which is make brilliant work, how to unlock your creativity and succeed. So, speaking about that book, which of the 5 key tools can you share with us? I think that the first tool is to know who you are and find out who you are. In the book, I give a lot of examples of creative people who didn't really know who they were, but by doing lots of different jobs, they kind of discovered themselves. So the first thing is to understand who you are and know who you are. Cəfər bəy, birinci və başlıcası özünüzü kəşf etməkdir. Kimliyinizi bəlli etməkdir. Mən kitabda bir sıra misallar gətirirəm ki, kifayət qədər məşhur və yaradıcı insan bir vaxtlar heç bilmirdilər ki, onlar nəyə qadirdirlər. Və yalnız müxtəlif işlərin qulpundan yapışaraq siz öz kimliyinizi müəyyən edə bilərsiniz. Nəyə qadir olduğunuzu, kim olduğunuzu kəşf edə bilərsiniz. I think the second thing is to know where you want to be, or where is the best place for you. So in the book, I give a lot of examples of people who found the right place to be, the right company to work for, or the right city to be in. So finding where is the second most important thing, and making sure you are in the right place. Birinci sual kim idisə, yəni sən kimsən, ikinci sual haradadır. Nə mənada? Sən kimliyini bəlli edəndən sonra, nəyə qadir olduğunu bəlli edəndən sonra, ikinci sual harada olmaq istədiyindir. Yəni harada deyəndə həm şəhər, həm məkan olaraq sənin üçün ən yaxşı, ən uyğun bir şəhər və məkan və ən yaxşı iş yeri.
hansı şirkətdə, hansı müəssisədə, hansı şəhərdə yaşayıb yaratmaq istərdin? Yəni, arzu etdiyin o doğru yerdə olmağın çox vacibdir. I think the third thing is knowing what you want to do. In the book, there are lots of examples of creative people who didn't really know what they wanted to do, but they tried lots of things and eventually discovered what they were really passionate about. So discovering what you want to do is the third thing. Bu formulanın, bu düsturun üçüncü hissəsi, üçüncü bəndi nə etmək istədiyini kəşf etməkdir, müəyyən etməkdir. Bir çox yaradıcı insan var idi ki, onlar nə ilə məşğul olacaqlarını bilmirdilər və yalnız bir çox işin qulpundan yapışaraq, bir çox fəaliyyətlərdə, çalışmalarda olaraq onlar özlərini və nə ilə məşğul olmaq istədiklərini müəyyən ediblər. I think the fourth thing is discovering with what you're going to work. So like the materials you're going to use. A lot of the people in the book didn't have much money, and so they found a way to do things very cheaply. So they discovered materials that they could use. So finding what you're going to work with is a very important thing. Digər vacib bir bənd, vacib bir məsələ nə ilə işləyəcəyinizdir. Yəni bir çox, nə ilə deyəndə material olaraq nəzərdə tuturam. Bir çox məşhur insanlar, yaradıcı insanlar əvvəl özlərinə rəva görə bilmirdilər. İmkanları çatmırdı ki, daha bahalı materiallarla işləsinlər və onlar çıxış yollarını axtarırlar. Daha ucuz materialdan istifadə edirdilər. Odur ki, bu mərhələdə vacib məsələlərdən biri nə ilə işləyəcəyinizdir. And the fifth thing, I think, is knowing why you want to do what you're doing. So why is the fifth thing and the most important thing. Beşinci element isə, beşinci vacib və ən vacib məsələlərdən biri nə üçün sualına olan cavabdır. Nə üçün siz indiki fəaliyyətlə məşğul olursunuz? Bunun arxasında hansı məqsədlər durur? Nəyə nail olmaq istəyirsiniz? Bax, bu nə üçün sualına cavab da, bunu aydın şəkildə təsəvvür etməyiniz də var. In my new book, I talk about Mary Quant, who was a famous designer in the 1960s. 1960-cı illərdə məşhur dizayner olmuş Mary Quant haqqında mən kitabımda bəhs edirəm, onu misal olaraq göstərirəm. The reason that she started designing clothes was not to make money or have a big company. She designed clothes because she didn't like the designs that were available. She wanted to bring in new colors, brighter colors, and more designs that were more suitable for young people. Mary Quant'ın məhz geyim dizayneri olmaq həvəsi, bilirsinizmi? Heç də külli sayda pul qazanmaq və yaxud da ki, böyük bir şirkət sahibi olmaq istəyindən irəli gəlmirdi. Sadəcə olaraq Mary Quant'ın xoşuna gəlmirdi. O zaman mövcud olan geyim dizaynları, geyim tərzləri. O yeni çalarlar, yeni rənglər, yeni üslub gətirmək istəyirdi. Məhz bu səbəbdən geyim dizayneri oldu və xüsusilə gənclər üçün bunu etmək istəyirdi. So she knew why she wanted to design clothes, and that meant everyone who worked for her company knew why they were working for her and knew what they were trying to do. Odur ki, o çox aydın şəkildə bilirdi nə üçün geyim dizaynı ilə məşğul olur, geyim tərtibatı ilə məşğul olur və onun yanında çalışanlar da bu nə üçünü çox aydın şəkildə başa düşürdülər, işlərinin mahiyyətini, məqsədini anlayırdılar. Cənab Cadkins, məsələn, siz kitabınızda yaradıcılığın bloklanması ilə bağlı belə bir fikir səsləndirirsiniz ki, əksəriyyət başqalarına bənzəməyə çalışır, amma yaradıcı adamlar isə özləri olmağa.
There's an idea in your book, Mr. Cadkins, that you say the vast majority are trying to be like the others, while the creative persons, they stand out and they excel, and they don't follow the others. They try to distinguish themselves. Yes, I think creative people, I don't think there's anything wrong with copying what somebody else has done. You know, a lot of creative people start off by copying, you know, what other people have done, but then they develop it in their own way. Bilirsinizmi Cəfər bəy, mən şəxsən düşünürəm ki, digərlərinə bənzəmək heç bir, yəni burada qüsur yoxdur. Amma yaradıcı insanlar nə ilə fərqlənirlər? Onlar digərlərinə bənzəmək istəyərkən və bunu edərkən yenilik edirlər. Yəni nəsə yeni bir şey gətirirlər və öz tərzlərində bunu edirlər. Yəni onların da bəyəndiyi və bənzəmək istədikləri var. Sadəcə bunu öz tərzində edirlər. For instance, Picasso copied the work of Cézanne quite closely. Misal üçün Picasso-nu götürək, Pablo Picasso-nu götürək. O Pablo Picasso Cézanne'ın əsərlərini çox yaxından belə deyək izləyirdi və ona bənzəməyə çalışırdı. But then he developed it, he pushed what Cézanne did much further and developed it into something new, which was called Cubism. So he started copying Cézanne, but took it much further and developed it into his own original way of working. Əvvəl Pablo Picasso Cézanne'ı təqlid etsə də, amma sonradan bu üslubu daha da irəliyə apardı. Daha da onu tərəqqi etdirdi və kubizm deyilən o üslubu yaratdı. Bilirsiniz ki, Pablo Picasso kubizmin yaradıcısıdır. Yəni, baxmayaraq ki, Cézanne'ı təqlid edirdi, amma bu sahəyə yenilik gətirdi, öz tərzini gətirdi və kubizmi yaratdı. Cənab Cadkins, siz həm də düşünürsünüz ki, parlaq işə nail olmaq artıq yalnız istedad, məlumat və ya bacarıqla deyil, daxili və xarici maneələri dəf etmək və böyük ideyalar yaratmaqla bağlıdır. Nədir daxili və xarici maneələr yaradıcılıq prosesində? Mr. Cadkins, you think that achieving brilliant work is not only about talent, knowledge or skills, but also about overcoming internal and external obstacles and creating great ideas. So what are those internal and external barriers? What are they? Some of the internal barriers are that people think that they are not creative, perhaps at school or wherever they've been led to think that they are not creative. En başlıcası odur ki, insanlar yaradıcı olmadıklarını düşünürlər. Yəni, bilirsiniz, bəzən insanlar deyir ki, məndə yoxdur da, məndə o yaradıcılıq yoxdur. Və çox güman ki, bu his onlara məktəbdə aşılanıbdır və yaxud da ki, digər yerlərdə, digər müəssisələrdə onlarda belə bir təəssürat yaranır ki, həmin o yaradıcılıq məndə yoxdur, mən yaradıcı insan deyiləm. Another internal obstacle is that people, you know, being creative, there's a kind of risk to it, and creative, sometimes people have been brought up to always be safe and take the safe option. Digər bir məsələ, o da bir növ ehtiyatla bağlıdır ki, mən yaradıcı olsam, bunun fəsadları ola bilər. Söhbət o təhlükəsizliklə gedir. Deyir, yaxına gedim, amma salamatçılıq olsun. Yəni, bir növ bunlar qorxurlar ki, sıradan kənar olsalar, bu sıradan kənar salamatçılıq gətirməyəcək. Bunun təhlükəsizliklə bağlı fəsadları ola bilər. I think one of the things that I teach at Saint Martins is to teach the students to be experimental, to think of everything they do as an experiment. And if it fails, then it fails and they just have to try and find a way around it. But to think of everything they do as an experiment. Mən Saint Martin'də tələbələrimə həmişə bunu deyirəm ki, çalışın ki, bir növ eksperimental olarsınız. Yəni, haradasa sınayasınız, eksperimentdən keçirəsiniz, eksperiment coşqusu, həvəsi sizdə olsun. Uğursuzluq olsun, yəni uğursuzluq da olacaqdır, amma bunun müqabilində
onun öhdəsindən gəlmək üçün digər yolları, digər eksperimentləri sınayın. If you think of everything as an experiment, then when things go wrong, you just experiment more and do further experiments until you solve your problem. Hər şeyə eksperiment gözü ilə baxsaz, bu zaman qorxulu heç bir şey yoxdur. Problemi həll edənə qədər, çözənə qədər sən durmadan axtarışda olacaqsan. Bu eksperimentlərin sayını, onların məzmununu daha da genişləndirəcəksən. Cənab Cadkins, müəllimlərin yaradıcı insan formalaşdırması üçün onlara hansı tövsiyələriniz var? Və yeri gəlmişkən bizim izləyicilərimizdən Oruc müəllim belə bir sual verir ki, 21-ci əsr şagirdinin düşüncəsində yaradıcı atəşi necə yandıra bilərik? Bu istiqamətdə müəllimlərə hansı tövsiyələriniz var? Mr. Cadkins, there are two questions. How can teachers nurture creativity in the students? This is the first question. And the second question, how can we sparkle the creative thinking, the creative mindset in the 21st century students? So talking about the new era students, the 21st century students, how can we further sparkle the creativity, and how can we actually, what would be your advice to the teachers to nurture creative students? I think a lot of it, it has to do with the environment that you create as a teacher, the environment within the studio. Bilirsinizmi, burada bu açarın böyük bir hissəsi yaradılan mühitdədir. Yəni müəllim olaraq siz həmin o təhsil mühitində yaratdığınız imkanlar, mühitin özü, bunlar hamısı təşviq edici olmalıdır. For instance, at Saint Martins, the students are often very worried about what other people think of them. And when I work for big companies like Google and Apple, it's the same, that a group of people, they're kind of nervous of what other people think about them. Saint Martins'də olan tələbələrdə də bu xüsusiyyət var. Və hətta mən sizə deyim ki, Google və Apple kimi şirkətlərdə belə bu xüsusiyyət var. Tələbələr və işçilər görürsən ki, başqa insan mənim haqqımda nə deyər? Başqaları nə deyər? Bax, belə bir onlarda ehtiyat, narahatlıq var ki, digərləri onlar haqqında nə düşünər? That they are often worried about having an idea that people think is silly. Onlar narahatdılar ki, bəzən narahatdılar ki, görəsən insanlar mənim deyəcəyim o ideya, mənim səsləndirəcəyim ideya səfeh ideya kimi görsənməzmi? Onlar deməzlər ki, bax, bu səfeh bir ideyadır. But a silly idea often produces really interesting results. Mən sizə bir şey deyim, bəzən görürsən ki, səfeh ideya çox maraqlı nəticələr, çox maraqlı və faydalı nəticələrə gətirib çıxarır. So I try to create an atmosphere where students can suggest anything and try anything and not worry about what anybody thinks of it. Odur ki, mən dərs zamanı çalışıram elə bir mühit yaradım ki, tələbələr istənilən fikri, istənilən ideyanı dilə gətirsinlər və digərlərinin bu haqda nə düşünəcəyindən narahat olmasınlar. It's the same in big companies. Until people feel free to suggest odd or strange ideas, then you can't really get anywhere. Eyniliklə də böyük şirkətlərdə. Böyük şirkətlərdə işçilər arasında məhz o ideya yürütmək sərbəstliyi yaradılmasa, insanlar yenə də düşünəcəklər ki, mənim deyəcəyim ideya qəribə səslənə bilər, mənim söyləyəcəyim ideya yersiz səslənə bilər, bu narahatlıq olacaqdır. To spark creativity in 21st century students, they need to find something that they're passionate about and something that they're interested in. O ki, qaldı ikinci suala, 21-ci əsr tələbələrdə həmin o yaradıcılıq alovunu yandırmaq üçün ilk növbədə bu tələbələrin coşqulu olduğu, həvəsli olduğu o sahələri aşkar etmək lazımdır. Yəni, kömək etmək lazımdır ki, o sahələri tapsınlar ki, orada həqiqətən də həvəsli olsunlar, coşqulu olsunlar.
and then making them feel that they can contribute something new and that they can come up with something new in that field. Həmin sahəni müəyyən edəndən sonra o sahəyə yenilik gətirmək baxımından da özlərini tapsınlar. Yəni görsünlər ki, bu sahəyə hansısa bir yenilik gətirə bilərlər. Cənab Cadkins, siz qeyd edirsiniz ki, mühit elə olmalıdır ki, o insanları yaradıcılığa təşviq etsin və siz qeyd edirsiniz ki, burada hər kəsin fikir bildirməsinə şərait yaratmaq lazımdır. Başqa əlavəniz varmı? Məktəblərdə qurulması lazım olan yaradıcılıq mühiti ilə əlaqəli. Talking about the creative schooling environment, Mr. Cadkins, you mentioned about the key factor, which is the environment, to make sure that this environment is creativity provoking, it's encouraging environment that stimulates new ideas, new expressions. Would you like to add to that? Do you have anything to add? Yes, I think that when I'm at Saint Martins, it's a very creative atmosphere. I feel like I'm somewhere very creative where everyone is doing something or feels free to be creative. Bilirsiniz mi, bax, eyni mühit elə Saint Martins İncəsənət məktəbindədir. Yəni, o yaradıcılıq mühiti, yaradıcılıq həqiqətən də atmosferası yaradılıbdır və hər kəs özünü rahat hiss edir. Yenilikçi olmaqda, ixtiraçı olmaqda, nəsə yeni bir fikir söyləməkdə sərbəstdir. But when I step out into the real world, I step out of Saint Martins into the real world, people are much more inhibited and much more afraid to be creative. Amma mən Saint Martins'dan kənara çıxanda çalışıram eyni təfəkkürü, eyni məfkurəni real dünyaya da şamil edim. Çünki real dünyada görürəm ki, insanlar çox qapalı olurlar, çox sıxılmış olurlar və açıla bilmirlər. But when I go into, I work in banks or in science for science companies or pharmaceutical companies or computer companies, I can bring some of that spirit of Saint Martins to these other fields. Odur ki, mən digər müəssisələrə üz tutanda, orada mühazirə oxuyanda, orada işçilərlə fəaliyyətdə olanda, istər banklar olsun, istər elm sahəsində olan şirkətlər, əczaçılıq şirkətləri, farmakoloji şirkətlər, kompüter şirkətləri. Mən çalışıram Saint Martins'da olan o sərbəst, ixtiraçı, o yaradıcı ruhu orada özümlə gətirəm. A lot of it is getting people to don't think of themselves as creative, to try and show them that they are creative and help them to see in what ways they can be creative. Və mən çalışıram ki, o şirkətlərdə olan işçilərə o yaradıcılıq ruhunu aşılayım. Çünki onlar düşünürlər ki, kreativ deyillər. Mən də onlara hansı şəkildə, hansı tərzdə, hansı yollarla kreativ ola biləcəklərini bir növ göstərirəm, açıqlayıram. Cənab Cadkins, siz kitabınızda təhsil tarixindəki ən uğurlu sinifdən bəhs etmişsiniz, hansı ki, həmin sinifin şagirdlərindən hər biri Nobel mükafatı kazanıb. Əgər mümkündürsə, zəhmət olmasa bu dərsi izləyicilərə xatırlada bilərikmi? Və bu dərs bizə hansı dərsləri verməlidir? Mr. Cadkins, in one of your books, you mentioned about the class that generated the largest number of the Nobel Prize winners awarded with the Nobel Prize. So, what should be that class? What should be that lesson that would generate so much talent, so many scholars? I think it had to do with the teacher, and he only had 3 students in the class, and he didn't feel crushed by the fact he only had 3 students. He taught them really well, just as if he had a big class. Bilirsiniz mi Cəfər bəy, burada məsələnin məğzi müəllimdə idi. Baxmayaraq ki, sinifdə cəmi 3 tələbə var idi. Bununla belə o 3 tələbəyə sanki tamamilə dolu bir sinif otağı kimi o formatda, o şəkildə tam bir dərs keçirdi. Yəni bu çox həll edici bir məqam idi.
sorry, it came down to the attitude of the teacher, and his attitude was that it was a great opportunity that he had a small class and he could throw everything he had at it. Və bir də ki, müəllimin davranışı, müəllimin tərzi, kiçik bir sinifin olması, o bunu bir imkan kimi gördü, bir fürsət kimi gördü ki, bütün biliyini onlarla paylaşsın. Və 100 kilometr yol qət edirdi hər gün, bildiyim qədərilə. And he was traveling 100 kilometers along the way just to reach the school back and forth to the best of my knowledge. Yeah, and it shows how passionate he was about what he was doing, and he didn't care what anybody else thought. He just really was passionate about his subject. Bəli, tamamilə doğrudur. Bu, onun həqiqətən də öz işinə nə qədər sadiq olduğunu, öz işinin aşıqı olduğunu göstərirdi. Baxmayaraq ki, insanlar ona nə deyirdi, başqaları nə fikirləşərdi, nə düşünərdi. Amma o öz işinə sadiq idi və eyni həvəslə, eyni sevgi ilə işini davam etdirirdi. Cənab Cadkins, biz bir saat sizinlə söhbətləşəcəyimizi vədələşmişdik. Texniki bir problem olduğu üçün biz 10 dəqiqə gec başladıq. Bunu nəzərə almağınızı xahiş edirəm və bir neçə sualı icazə verməyinizi xahiş edirəm. Təşəkkürlər. Mr. Cadkins, if you don't mind, since we had a short hiccup in the beginning, the glitch, so we started a bit late. So if you don't mind, we would like to enjoy your company for additional 10 minutes, if you don't mind. Yeah. Thank you so much. Cənab Cadkins, sizcə nələr etməliyik ki, insanlar sərnişindən təyinat nöqtəsini bilən sürücüyə çevrilsinlər? Mr. Cadkins, what do you think we need to do to convert, to transform people, to turn people from passengers to drivers who know their destination very well? I think a lot of it has to do with, getting people to take more responsibility for what they're doing, and to show them that they can take part in things. Zənnimcə, burada insanlar daha çox gördüyü işin məsuliyyətini anlamalıdırlar. Və o öz üzərinə o məsuliyyəti daha çox götürməlidirlər. So, for instance, a student might be more involved in the class, and they might be suggesting things, and so instead of just passively sitting there, they might be, they would be more involved. Məsəl üçün, əgər sinif otağından, auditoriyadan danışırıqsa, auditoriyada tələbələrin sadəcə olaraq oturub dinləmək əvəzinə daha iştirakçı olması, yəni prosesdə daha çox iştirak etməsi, müəyyən çalışmalar, fəaliyyətlərdə olması bunun bir misalıdır. So they don't feel like they're like a bucket just being filled up with water, that they're acting that they're part of something. Yəni o sizin göstərdiyiniz misaldakı kimi su ilə dolu dolça kimi olmasınlar ki, doldurulub, qoyulub qalır elə o öz yerində tərpənmir. Və gözləyir ki, nə vaxt ondan götürüb su tökəcəklər. Onlar özləri konkret bir adım atsınlar, nəsə yaratsınlar, ixtira etsinlər, prosesdə olsunlar. Cənab Cadkins, ilham verici cavablarınız üçün sizə təşəkkür edirik və bir neçə sualda sizə ünvanlamaq istəyirik. Cənab Cadkins, son zamanlar tez-tez meta sözünü eşidirik. Gələcək dünya virtual reallıq sözləri ilə assosiasiya olunur. Meta, virtual reallıq, rəqəmsal transformasiyanın fonunda təhsil müəssisələrinin məqsəd və vəzifələrinin hansı istiqamətdə dəyişiləcəyini və ya hansı istiqamətdə dəyişilməli lazım olduğunu düşünürsünüz? Mr. Cadkins, thank you for your encouraging responses. Lately, we often hear the word meta. And as you know, meta is derived from the word metaverse. And on the backdrop, against the background of the challenge of virtual reality and digital transformation, in what direction do you think the goals and objectives of educational institutions will change, or should they change at all? Yes, definitely. I think that they should embrace technology and embrace all these new ways of teaching. And something I find that
I learn a lot from my students because they're so much more technically advanced than I am. Bir mənalı olaraq Cəfər bəy, çünki bilirsinizmi, müasir təhsil mövcud olan texnoloji prosesləri özündə ehtiva etməlidir. O texnoloji nailiyyətləri, yenilikləri ehtiva etməlidir. Mən şəxsən özüm tələbələrdən çox şey öyrənirəm, çünki onlar texnoloji cəhətdən məndən qat-qat üstündürlər. Technology completely changes the way that we think about things, so it's very important to understand whatever new technology is being created. Yeni texnologiyalar bizim həyatımızı, həyat tərzimizi tamamilə dəyişirlər. Odur ki, yaradılan yeni texnologiyaları başa düşmək, anlamaq çox vacibdir. For instance, at Saint Martins, we collaborate with all the computer companies and we make sure that we understand any new technology that's coming out. Misal üçün Saint Martins'də biz kompüter şirkətləri ilə əməkdaşlıq edirik və bu sahədə olan yenilikləri başa düşməyə, onları mənimsəməyə çalışırıq. For instance, the textiles department and the fashion department work very closely with companies that produce textiles to find out the latest technology and the newest materials that they can use. Misal üçün bizim tekstil və dəb fakültəmiz var. Həmin bu tekstil və dəb fakültəsində biz çox yaxından tekstil şirkətləri ilə əməkdaşlıq edirik. Məqsəd də odur ki, tekstil sənayesində olan yeni texnoloji nailiyyətlərlə tanış olmaq, həmçinin də yaradılan, ixtira edilən yeni materiallardan agah olmaqdır. But something like TikTok changes the way that we think. So TikTok, makes everything shorter and quicker, and it changes the way we think. So it's really important to understand new technologies and how they change the way that we think. Sadəcə elə TikTok'u götürək. TikTok bizim düşüncə tərzimizi dəyişdi və artıq TikTok vasitəsilə daha qısa və daha tez məhsullar əmələ gəlməyə başladı və biz də bunun fonunda, bu texnoloji yeniliklər fonunda təbii ki, o yeni təmayülləri, yeni ixtiraları bilməliyik, başa düşməliyik və daha qısa zaman kəsimində. Yəni, öyrənmək istədiyimiz odur ki, meta dünyası təhsilin məqsədində hansı dəyişikliklər yaradır sizcə? Təhsilə baxışda hansı dəyişiklik gözlənilir? What are the shifts, paradigm shifts, if you like, the changes that the meta is producing in regards to the education? How meta is affecting the education and what specific changes in approach of education it generates? I think it helps students to be much more involved. So, for instance, at Saint Martins, we use technology for the students to put their work out on the internet and kind of interact with other students in other countries. So it kind of enables students to kind of speak directly to the public and get their work seen much more quickly and easily than they would normally or they would have before. Zənnimcə meta təhsildə əvvəlkindən daha tez və daha çevik ətraf mühitlə ünsiyyətdə olmaq imkanı yaradır. Misal üçün Saint Martins'də bizim tələbələr müxtəlif texnoloji vasitələrlə öz əsərlərini internet vasitəsilə nümayiş etdirirlər. Öz əsərləri vasitəsilə ətraf dünya ilə ünsiyyət qururlar. Həm özlərini tanıdırlar, həm əsərlərini tanıdırlar. Bu da mən düşünürəm ki, ünsiyyət baxımından, təmas baxımından, ətraf mühitlə qarşılıqlı əlaqə baxımından yeni imkan yaradır təhsildə. Cənab Cadkins, bu sual Azərbaycanın əməkdar müəllimi Professor Şahlar Əsgərovdan gəlib. Şahlar Əsgərov belə bir sual verir ki,
bir çox hallarda biz yaradıcı fərdlərdən danışırıq və yaradıcılıq fərdlərə şamil olunur, kütləyə yox. Niyə? Və yaradıcılığın kütləvi olması necə mümkündür? Well, next question, Mr. Cadkins, comes from the honored teacher of Azerbaijan, Mr. Askerov, and he says that the creativity is something that you attribute to individuals. So can creativity be attributed to the mass? Can creativity be a mass attribution, if you like, since it is rather something which is attributed to the individuals? I think it's a bit of both. When I go into companies and I get them to work in groups, that they're often quite inhibited. So sometimes it can be better. It's better to work as an individual to get ideas. Bilirsinizmi, çox maraqlı bir fenomendir. Mən deyərdim ki, burada hər ikisi də ola bilər. Həm yaradıcılıq fərdi qaydada, həmçinin də kütləvi qaydada. Misal üçün, mən şirkətlərlə təlimlər zamanı şirkətdə olan əməkdaşları qruplara bölürəm və görürəm ki, bəzən qrup şəklində işləyərkən o yaradıcılıq baxımından əziyyət çəkirlər. Ona görə bəzi hallarda yaradıcılıq məhz fərdi şəkildə, fərdiləşdirilmiş tərzdə daha çox özünü biruzə verir. For instance, I was talking about Jaws earlier, and the book was written by an author called Peter Benchley, and then the script was written by an individual writer. Misal üçün, mən bundan öncə Steven Spielberg'in o Çənələr filmini qeyd edirdim, əsərini qeyd edirdim. Halbuki kitabın müəllifi Peter Benchley'dir. Amma ssenarini yazan, yəni o kitabı götürüb filmə uyğunlaşdıran, ssenarini yazan ayrıca bir fərdi bir şəxsdir, fərdi yazıçıdır, belə deyək, ssenaristdir. But then when it came to making a film, you know, Steven Spielberg needed a crew. He needed actors and lighting technicians, and then it became more of a collaborative thing. And I think that's often the way with creativity. It often comes from one individual, but then he needs a team around him. Yəni nə demək istəyirəm? Yaradıcılıq bir insandan irəli gələ bilər. Yaradıcılıq dalğası onun mənbəyi bir insan ola bilər. Amma bu dalğanın sonradan ötürülməsi və daha geniş məkanı tutması üçün artıq əlavə digər insanlar da lazımdır. Necə ki, bu filmin çəkilişində oldu. İdeya var idi. O ideyanın arxasınca Steven Spielberg getdi. O yaradıcılıq eşqi, coşqusu onda var idi. Amma sonradan bu coşqunu davam etdirən çəkiliş komandası oldu. Yəni, o işıq operatorları oldu, texniki heyət oldu, ssenari müəllifləri oldu və s. Yəni, odur ki, yaradıcılıq bir mənbədən qaynaqlana bilər, amma onun daha geniş vüsət alması üçün yəni kütləyə də, insanlara da, əlavə insanlara da ehtiyac var. So for instance, someone like Steve Jobs had a lot of his ideas as an individual. You know, when he was quietly on his own, that's when he had a lot of his creative ideas. But then he needed a team around him to create them. Misal üçün Steve Jobs'u götürək. Steve Jobs'un ən çox ideya yarandığı dövrü onun tək olduğu dövrü idi. Ətrafında, yanında heç kim yox idi, yəni tək idi və yalnız olduğu zaman bu ideyalar onda yaranmağa başladı. Amma ideyaların gerçəkləşdirilməsi üçün təbii ki, ona komanda lazım oldu. Arxalana biləcəyi, söykənə biləcəyi bir komanda. Cənab Cadkins, icazənizlə yekun 3 sualı sizdən vermək istəyirik. Bəzi mütəxəssislər Xəyal İşləri Nazirliyinin olmasının vacibliyindən danışırlar. Bəlkə elə Xəyal İşləri Nazirliyi məktəblərin özləri olmalıdır. Nə düşünürsünüz? Ümumiyyətlə, sizcə məktəblər Xəyal İşləri Nazirliyinin funksiyasını yerinə yetirməyə nə dərəcədə hazırdırlar? Mr. Cadkins, last 3 questions, if we may. So the first out of last 3 questions is, what do you think about the Ministry of Dreams? You know, some scholars, they say that it is worthwhile to think about creation of Ministry of Dreams, and perhaps schools can act as the Ministry of Dreams. So what do you think, what the schools need to do in order to be functioning well as the Ministry of Dreams? I think that'd be a great idea.
You definitely need one. I think it's I suppose that at Saint Martins we're always thinking of the future. Çox gözəl, çox mükəmməl bir ideyadır. Ən azından yaşamağa haqqı olan bir ideyadır. Mən sizə deyim ki, Saint Martins'də biz həmişə gələcəyi düşünürük. If someone is designing a car, they're thinking about what cars will be like in 20 years' time or 30 years' time. They're not just thinking about how cars are at the moment. Yəni kimsə maşın tərtibatı ilə, maşın dizaynla məşğuldursa, o 20 illik, 30 illik perspektivi düşünür ki, 20 il, 30 il sonra hansı maşınlara ehtiyacı olacaq, nəinki indiki zamanda. And if you're an architect, you're dreaming of the ideal building and how it would fit into a city, and you're thinking about building the ideal city. So that if you're creative, you're always thinking about the future and trying to create a better future. Bilirsinizmi? Misal üçün deyək ki, siz memarsınız. Bizdə də Martins'də belədir ki, memarlıq sahəsində əgər biz gələcəyi düşünürüksə, mükəmməl binanı deyək ki, düşünürük, onun dizaynı düşünürüksə, biz bu mükəmməl binanın şəhərdə necə oturacağını, yəni şəhər arxitekturasına, onun ansamblına necə oturacağını düşünürük və ideal şəhəri düşünürük. Yəni tək bir ideal binanı deyil. Biz öncədən ideal şəhəri düşünürük ki, o ideal şəhər kompleksində bu ideal bina necə görsənəcəkdir. Yəni söhbət məhz o kreativ gələcək, yaradıcı gələcəkdən söhbət gedir. So at an art college, everyone's dreaming of the future and how they can make it better, how they can make clothes better, how they can make furniture better, how they can make buildings better. Yəni istər geyim olsun, istər binalar olsun, istər əşyalar olsun. Bu kollecdə, bu Sənət Kollecində, İncəsənət Kollecində hər kəs bunların daha yaxşı edilməsini düşünür. Yəni daha yaxşı gələcək, daha yaxşı geyim, daha yaxşı bina, daha yaxşı təhsil. Cənab Cadkins, indiki verəcəyim sualı üç sualdan biri hesab etməyin zəhmət olmasa. Sadəcə bu sualın davamı olaraq maraqlıdır ki, sizcə belə bir nazirlik yaradılsa, yəni Xəyal İşləri Nazirliyi yaradılsa, bura ən layiqli nazir namizədi kim olardı sizcə? Mr. Cadkins, it is a follow-up question, so please do not take it as one of the three last questions. Who is your best candidate to be the minister of the Ministry of Dream Affairs? Who would be the best candidate that you can offer to the position of Minister of Dream Affairs? I think it would be Elon Musk. I think I really like his approach. I think he's incredibly creative. So Elon Musk. Mən Elon Musk deyərdim. O inanılmaz dərəcədə kreativdir, inanılmaz dərəcədə yaradıcıdır. Yəni düşünürəm ki, bu vəzifəyə çox uyğun gələrdi. Yeri gəlmişkən, bundan əvvəlki proqramlarımızın birində də Elon Musk'ın anası, xanım Musk bizim qonağımız idi. Və bizim ənənəvi bir sualımız var. Bütün qonaqlarımıza bu sualı verməyə çalışırıq. Sizcə təhsildə yeni çağırışları 8 güşəli ulduza bənzətsək, belə bir ulduzun güşələri hansı çağırışlardan ibarət olar? By the way, Mr. Cadkins, Madam Musk, mother of Elon Musk, she was our guest in one of the programs and we enjoyed her company as well with her very valuable insights. Yeah. By the way, we have a traditional question that we always address to the guests and it is following. If we compare the new challenges in education to an 8-pointed star, 8-angle star, what challenges do you think the corners of such a star will consist of? Well, I would go back to what I said before. It's trying to get the students to understand who they are. Mən əvvəl dediklərimi deyəcəm. İlk növbədə tələbələrin kimliyini bəlli etmək, onlara kömək etmək ki, özlərini anlasınlar, bəlli etsinlər, başa düşsünlər. To have a sense of where is the best place for them. That might be like where is the best university for them, or
where is the best country for them to live. Təhsil alacaqları ən yaxşı universiteti tapmaları, müəyyən etmələri, yaşayacağı ən yaxşı ölkəni müəyyən etmək də və həmçinin də işləyəcəyi ən yaxşı yeri, ən yaxşı şirkəti müəyyən etmək bacarığıdır. What is it that they are really passionate about? So what should for them to try to work out, what would make what they should be doing. Həmçinin də onların konkret fəaliyyəti, yəni ehtiraslı olduğu, coşqulu olduğu o fəaliyyət növünü tapmaq bacarığı. And then what do they like to work with? What materials or most artists, for instance, like to be a painter or a sculptor, or what is it that they like to work with? What materials? Bir də ki, hansı materialla işləmək istədiklərini müəyyən etmək. Təbii ki, kimliyini bəlli edəndən sonra, məkanı bəlli edəndən sonra, nə ilə məşğul olmaq istədiklərini biləndən sonra, nə ilə işləyəcəklərini başa düşsünlər. Ki, kiminlə, nə ilə işləyəcəklər. Əgər söhbət rəssamlardan gedirsə, onlar bilirlər ki, misal hansı boya ilə işləyəcəklər. Heykəltaraşdırsa, o bilir ki, hansı materialla işləyəcək. Və bunu həmçinin də müəyyən etməkləri vacibdir. I think to be observant is essential, that creative people are always observing what's going on around them. So they're always looking and always kind of soaking up new things that they see around them. Bir də ki, yaradıcı insanlar həmişə müşahidəçi olurlar. Bu müşahidəçilik qabiliyyətini itirməmək, ətrafda baş verənlərini hopdurmaq, canlarını hopdurmaq. Bu yaradıcı insanlarda var. Ətraf mühitdə nə baş verirsə onu çəkirlər, hopdururlar fəaliyyətlərinə, əsərlərinə. I think passion is another thing which is essential to find out what they are passionate about and make sure that they only do something that they really care about and that they are passionate about. Digər bir məsələ işinin aşiqi olmaqdır. Yəni işinə sadiq olmaqdır. Əzimkar o, ehtiras deyək də, bu passion kəlməsi bir balaca yayındırmasın. Söhbət işə sadiqlikdən, işinin aşiqi olmaqdan, əzimkarlıqdan gedir. Bu çox vacib keyfiyyətdir. And that probably the last one I would say was to know, as I said before, to know why you want to do something, to really understand, to really know why you are doing what you're doing. Və bir də çox vacib olan məsələ odur ki, işini, peşəni seçəndən sonra bunu nə üçün etdiyini anlayasan. Bunu heç vaxt nəzərdən qaçırmayasan ki, sən bu işlə nə üçün məşğulsan, hansı məqsəd güdürsən, hədəfin nədir, işin məğzi nədir, nəyə nail olmaq istəyirsən. Məncə bütün bu sıralananların, yəni 8 güşəli olması üçün sanki maraq sözünü bura əlavə edə bilərik, elə deyilmi? Yəni maraqlanmaq, daim maraq dünyasını açıq saxlamaq. What do you think, Mr. Cadkins, in order to link and bridge all those above mentioned values, valuable, if you like, points, there's also a matter of curiosity, the interest and curiosity that brings together all of these essentials. Yeah, definitely. It's probably the most essential thing about being creative, that creative people are always curious about something and curious about how something can be improved, and they're always wondering about what's coming in the future as well. So if they're a car designer, then they're always curious to see what the latest developments are in car design. Tamamilə doğrudur Cəfər bəy, tamamilə doğrudur. Çünki yaradıcı insanların ən başlıca cəhətlərindən biri maraqcanlı olmalarıdır. Yəni, dünya ilə maraqlanmaq, gələcəklə maraqlanmaq. Əgər avtomobil dizayneridirsə, o düşünür gələcəyə, nəqliyyat necə olacaq gələcəkdə və bu avtomobil hansı keyfiyyətləri özündə təcəssüm etdirməlidir. Yəni, maraqcanlı olmaları çox vacibdir. But I think that comes back to what we were saying earlier, that students need to be taught to be curious rather than just told a lot of information. Bundan əvvəl səsləndirdiyim fikrə qayıtmaq istəyirəm Cəfər bəy. Yəni,
tələbələrə elə məktəb skamyasından, elə məktəb partasından başlayaraq informasiya ilə onları beyni doldurmaq əvəzinə onları məhz belə maraqcanlı olmağa alışdırmaq lazımdır ki, dünyanı kəşf etsinlər, maraqlansınlar hər şey. Cənab Cadkins, həyatın sizə öyrətdiyi ən önəmli dərs nədir? Yekunda yaratmaq eşqi ilə döyünə, qlobal uğur qazanmaq istəyənlərə nə tövsiyə edərdiniz? Mr. Cadkins, thank you so much. The very last question. What is the most important lesson that the life has taught you? What advice would you give to those who love to create and want to succeed globally? Something I've noticed at Saint Martins, I meet a lot of great artists, great artists come in to give talks, and I meet a lot of very creative people. Bilirsinizmi, Saint Martins'də çox sayda, çox gözəl, mükəmməl rəssamlar gəlirlər, onlar müzakirə oxuyurlar, onlarla görüşlər keçirilir. A lot of them are not very talented, and they don't come from a wealthy background. Mən sizə indi bir şey deyim, onların çoxu, hətta mən deyərdim, o qədər də dəhşətli dərəcədə istedadlı deyirlər. Və onların bir çoxu da az təminatlı və yaxud da ki, varlı olmayan əhali təbəqələrini təmsil edir. But they've become successful because they wanted to be successful. Onların uğurunun düsturu, uğurlu olmasının səbəbi məhz onların əzmi və istəyidir. So it doesn't matter if you're not very talented or you don't have much money. If you really want to, it's really about being your drive and passion. Yəni sözümün canı nədir? Məhz sizin əzminiz, sizin istəyiniz, sizin qətiyyətiniz, sizin uğurunuzu şərtləndirən başlıca amillərdir. Nəinki istedadlı olmağınız və yaxud da ki, imkanlı olmağınız. Çox sağ olun, çox təşəkkür edirik cənab Cadkins və bizim proqramın ənənəsinə uyğun olaraq yekunda bir hekayəni dilə gətirərək izləyicilərimizlə sağollaşmaq istəyirik. Thank you so much, Mr. Cadkins, for your valuable insights. That was tremendous. That was very informative, and we would like to stick to the tradition and share the last piece of the story with our audience. Hörmətli yeni çağırışlar, bir daha hər birinizə təşəkkür edirik bizimlə olduğunuz üçün və cənab Cadkinsə də xüsusi təşəkkür edirik. Tərcüməkimizə, bu işdə əməyə keçən bütün dostlarımıza çox sağ olun deyirik. Proqramımızın ənənəsinə sadiq qalaraq yekunda bir hekayəni dilə gətirmək yerinə düşər. Deməli, evsiz, eşiksiz adam ocaq qalamaq üçün topladığı kağızlar arasında bir qədim əlyazma tapır. Əlyazmanı oxuyur. Kim dənizin kənarından isti daş tapsa, həyatda onun bütün arzuları yerinə yetəcək. Adam dənizin kənarına gedir. Qarşısına çıxan daşlar soyuq olduğu üçün onları dənizə atır. Axtarışlarını illərlə davam etdirir. İllərlə o daşı axtarır və eyni prosesi təkrarlayır. Günlərin birində daşı qaldırarkən daşın isti olduğunu hiss edir. Amma vərdiş etdiyi üçün həmin daşı da dənizə atır. Bəlkə də vərdişlərimiz bəzən bizə məhdudiyyətlər yaradır, bəzən isə yeni imkanlar. Rod Cadkinsin kitabında dediyi kimi, yaradıcılıq vərdişləri özünə məxsus şəkildə məhv etməkdir. Əziz yeni çağırışlar, bəlkə əsas çağırışlardan biri vərdişlərimizə diqqət etməkdir, elə deyilmi? Növbəti yeni çağırışlarda görüşənədək. Buyurun, Mətin müəllim. So the last piece of the story is about habits. The story is about the man. He was homeless, and he was making a fire, collecting the paper, and all of a sudden he found the script, and it was written that the person that will find the hot stone on the seashore will be blessed and will be prosperous. So he went to the seashore, he was picking up the stones on the seashore, but they all were cold, so he was throwing them back to the sea. And he did this for many years. He couldn't find the stone that was hot. And that was a habit. And he followed that habit, and he
discovered another stone, which was in fact the hot stone, but because of the habit, he threw that stone into the sea, but it was too late. The stone was thrown. So perhaps we are not succeeding because of the habits that we follow into our life. Let's turn those habits into the benefits. Thank you for your attention. Thank you. Thank you so much. Thank you.